Salam, hər vaxtınız xeyir, əziz izləyicilərimiz. Bugün sizə Xırdalanda 3 nömrəli məktəbin və bağçanın yanında 5 mərtəbəli binanın 2-ci mərtəbəsində 38 kvadrat metr sahəsi olan bir otaqlı mənzil çəkib təqdim edirəm. Videonu sonuna qədər izləyin, bütün məlumatlar videonun daxilində qeyd olunacaq. Bura mənzilimizin ümumi otağıdır. Alıb kirayə vermək üçün çox əlverişli variantdır. Belə mənzillər, yəni 250-300 manata kirayə vermək mümkündür. Bura mətbəxtdir, belə bir mətbəxi var. Giriş hissəsidir, lamsqalar olmadığı üçün biraz qaranlıqdır, üzrü hesab edin. Və burada yerləşir sanitar qorşağı, qazı su işığı daimidir, sənət kopcadır. Qiymət 36.500 manatdır, realazlara cüz indirim olacaq. Əlavə nə sualınız olsa, nömrə olacaq, sən şurub ətraflı məlumat alıb, gəlin mənzilinizə baxa bilərsiniz. Videolarımıza baxıb kanala abunə olmağı unutmayın. Bugünə bu qədər, sağ olun.